2024-cü ilin Kobaltı çıxır satışa. Avtomobilimizin ili 2024-dür. Avtomobil sahibinin verdiyi məlumata əsasən motor, korobka, kuza tam olaraq ideal vəziyyətdədir. Avtomobildə udar vuruqdan qəti söz gedə bilməz. Beskraskada avtomobilimiz çox səliqəli vəziyyətdədir avtomobil. Aparaturasına qədər, ulduz savanına qədər avtomobildə yığılıb. Gördüyünüz kimi basavik kolonkası. Salon çox səliqəli vəziyyətdə. Ulduz savana qədər quraşdırılıb, Android monitor quraşdırılıb avtomobildə. Avtomobilimizin 155 min probekt avtomobilimiz numaralarına qədər hər bir şey tam qaydasında, tam olaraq ideal Kobalt istəyənlər buyurub yaxınlaşa bilər. 6900 avtomobil sahibi 300 manat zəhmət haqqı ilə ilkin ödəniş kimi bu avtomobili əldə edə bilərsiniz. 30 ayı qalıb avtomobilimizin, ətraflı məlumat üçün WhatsApp-da yaza bilərsiniz. Avtomobilimiz ofisdədir.